Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Fırdalanda belə bir çotaqdan ibarət həyət temiz saçda çıxıb. Hal-hazırda evin mətbəxini çəkib göstərim sizə. Burada evin mətbəxidir. Mətbəxdən savayı belə bir studiyası da var. Mətbəxlə qonaq otağı var belə bir. Açıblar arasına. Dəyi çəkib göstərmişsə. Ev ümumilikdə 2 otaqlıdır. 2 otaqlıdır, qupçalı evdir. Burada yerləşirəm bir otağı. Burada evin bir otağıdır. Yataq otaq kimi nəzərdə tutulub bura. Burada yerləşir evin ikinci otağı. Qiymətdə münasib qiymətdir. Qiyməti 30 min manatdır. 30 min manatdır. Real azara indirim olunacaq. Bu ev yerləşir Fırdalanda Əryadın arxasında. Ramiz Mehdiyev küçəsi sayılır bura. Yeni nəzərinizə çatdırıb ki, qupçalı ev. Saçda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər. Sağ olun, sağ olun.